Aleyküm YouTube kanal anlatıcılar, akıllı kalır, apasınırlar, anonsuzlar, kasalamalar. Sizler, sizlerden bir iltimas. İki vite padilisi kovarınızda, layıkten işten çıkarmayınızda, komentarını işten çıkarmayınızda. Bana bugün bamazlar kılın, akıllı büyük kılamanlarım. Bismillahirrahmanirrahim, bir iki bakla göz salarınız. Cigarlarım. Rahatla kumur olamız. Makaran suyumuzda serin yine damaza yine boradı. Kaza kuru aldık. Şimdi ne var? Kartoşka bilen sabzın kolamız. Ciğerlerim. Kaza kuruysa serin yine makaran suyu boladı. Şimdi ne var? Piyaz kolamı. Bismillahirrahmanirrahim. Körtüğünü taza kovursak makaran suyundan serin yine boladı diyorlar. Taza kovuruş gibi. Sizlerden iltimas bir 2000 te padilisi kovarınızda like'tan esten çıkarmayızda komentere niyem. Ben de invalidi bir harakat kılınızda yoldan kovarsalar diyorlar. Digərlərim təzə qorundu. İndi navbat suyamız digərlərim. Hərəkət qılığınızlar, bir 2000 də padilisə qovarınızlar. Laytdan yestən çıxarmayınız. Komentarən ya. Ana digərlərim. Bismillahirrahmanirrahim. Digərlərim, mən də ünvanlıq hərəkət qılığınızda bir 2000 tə padilisə qovarınızda layitdən yestən çıxarmayınız, kommentarən yestən çıxarmayınız. Mana digərlərim, qarağınızda zirvəğimizdə taza qaynayır. Taza qaynasa şirin yenə makran suyu boladı. Hərəkət qılığınızdə digərlərim, mana qarağınızda taza qaynayır. Bir xil qaynayır. Ocaqda qılıyapam. Digərlərim, zirvəğimizdə taza qaynayır. İndi makran salamız. Bismillahirrahmanirrahim. Digərlərim, qarağınızda makaran salandan keyin taza qaynaydı. Taza qaynasa makaran suyuq mis şiringinə bamaza gina boladı. Hərəkət qılığınızlar bir 2000 tə padilisə qovarınızda. Laytdan yani, yesdən çıxarmayız da komentarəni ham. Digərlərim tayyar boldu. Keyinizlər. Bismillahirrahmanirrahim. Mana jigarlarim, keyingizda mana tayyor bo'ldi. Makaron suyug'imizdan tayyor bo'ldi. Hammalaringizga yoqimli ishtaha. Lekin harakat qilingizlar, 2000 ta padilisi qovaringizlar. Laytdan yestan chiqarmaysizlar, komentariyani yestan chiqarmaysizlar mana jigarlarim.